Şəmkirdə polisə qarşı zor tətbiq edən qala restoranının sahibi, Şəmkir sakini Tural Zeynalov barəsində 3 aylıq həbs qətimkan tədbiri seçilib. Məlum hadisə ilə bağlı Şəmkir rayon polis şöbəsində Cinayət Məcəlləsinin 221.2.1-ci maddəsi, yəni xuliqanlıq maddəsi ilə cinayət işi başlanılıb. Daha sonra Cinayət Məcəlləsinin 315-ci hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə tövsif edilib və cinayət işinin araşdırılması adiyyat üzrə Şəmkir rayon prokurorluğuna göndərilmişdi. Şəmkir rayon prokurorluğunda cinayət işi araşdırılıb və rayon məhkəməsinin qərarı ilə Tural Zeynalov barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçilib. Faktla bağlı rayon prokurorluğunda araşdırmalar davam etdirilir. Qeyd edək ki, iyun ayının 21-də Şəmkir rayon polis şöbəsinə rayon ərazisində fəaliyyət göstərən qala restoranında karantin qaydalarına zidd olaraq toy mərasimi keçirilməsi barədə məlumat daxil olub. Polis əməkdaşları adı çəkilən restorana gəldikdə, restoran sahibi obyektin qapılarını bağlayaraq polis əməkdaşlarının qanuni fəaliyyətinə mane olub. Daha sonra içəri daxil olan polis əməkdaşlarının qanuni tələblərinə əməl etməyib, onlara qarşı zor tətbiq edərək xuliqanlıq hərəkətləri törədib. Rayon polis şöbəsi əməkdaşları qanunla müəyyən edilmiş qaydada Tural Zeynalovu saxlayaraq rayon polis şöbəsinə gətirib. Lakin sonuncu polis şöbəsində nalayiq ifadələr işlədərək və zor tətbiq edərək xuliqanlıq hərəkətlərini davam etdirib.